Tuktuk'ta bir tane falçı var. Adamın bəxtini açır. O sihir mənə açır. Başım da yoxdur, ay baba. Gələ gəy görürsən. Şok dünyacım. Barcelona, bolşu. Artist deyiləmə. Bu oğlanı mənə bir qoş eləyə bilərsən. Rahasi, sən mənə elçi gəlmirsən. Arvadla qucaqlaşdı. Mənim qızıma xəyanət edirsən. Arvadla xalanı aid edə bilməyən şir sağ lazım böyle. Həkim, kağım gəlirəm. Şalvarı da çıxar. Nəyə? Çorab da çıxar. Qalabı da, aya! Bərbaxt elədilər canı oyuncu. Qaynata Ocağı serialı. Baş sponsor Unique Business Group. Sponsorlar Art Metal, Penguin Boyaları, Motor Power.